Mən də bu tənqid məsələsidir. Elə yaxşı oldu qardaş bu şey sual verdi. Ümumiyyətlə alimlərin kim ki xüsusən bidət əhlindən müasir zamanda təqlidi insanlar üçün vacib görən, yəni söhbət gedir məzhəbin təqlidi. Alimin təqlidi yox. Burada fərq var. Ümumiyyətlə təqlid nədir? Təqlid bir növ lüğəvi cəhətdən boyunduruq altına düşməyə deyilir. Və islahi cəhətdən İslahi mənada təqlid sözü hüccət olmayan bir şəxsin sözünü götürməyə deyil. Bəli. Və sözü hüccət olmayan şəxs deyəndə kim nəzərdə tutulur? Məsələn, Allah Rasulu. Yəni, daha doğrusu, sözü hüccət olmayan şəxs deyəndə yəni, bu qaydadan çıxır Allah Rasulu. Çünki Allah Rasulun sözü hüccətdir və ona tabiçilik təqlid deyil. Və ya icma. İcma hüccətdir. Ona görə icmaya tabiçilik təqlid deyil. Təqlid odur ki, sözü hüccət olmayan. Yəni, bu icma deyil və bu Peyğəmbər sallallahu aleyhi və səlləmin hədisi deyil. Alimin sözüdür. Rəyidir, Quran və sünnədən istidlal edərək ortaya çıxartdığı içtihadıdır. Və əslən, alimin sözü hüccət deyil. Yəni, o mənada hüccət deyil ki, yəni, Quran, sünnə kimi. Qeyri-şərtsiz. Deyək ki, məsələn, şəriətdə ədillət-i şəriyyə ki var, şəri dəlillər, Quran, sünnə, icma, sahabənin fəhmi və s. Bunlar şəriətdə bizim üçün hüccətdir. Təqlid odur ki, sözü hüccət olmayan bir şəxsin sözünü götürmək və əməlləmək. Bu təqliddir. Və təbii ki, birincisi təqliddən danışanda bilmək lazımdır ki, təqlid öyülən şey deyil. Təqlid əslə öylən şey deyil, təriflənən şey deyil. Təqlid elmdir, yoxsa cəhalət. Təqlid elmdir. Sələflər ittifak ediblər ki, təqlid elmdir. Və təqlid elm əhlinin işi deyil, təqlid cahilin işidir. Ona qədər heç kim təqlidi elm olaraq vəsifləndirməyir, cəhalət olaraq vəsifləndirir. O ittifakdır. Usulçuların kitabında da var bu. Və sələflər də bu məsələdə danışırlar. Ona görə cəhalət olan bir şey əslən öyülməz. Cəhalət olan bir şey əslən öyülməz. Ona görə təqlid əslən öyülən şey deyil. Yəni, insanlar deyəsən ki, sən təqlid eləməlsən, sən təqlidçi olmalsan, təqlid sənin fəlahındır, təqliddən başqa yol zəlalətdir. Təqlid öyülən şey deyil əslən. Yəni, təqlid fəzilət deyil, təqlid zəruriyyət. Fəqət bidət əhli təqlid edir fəzilət. Biz də təqlid edirik. Bəziləri elə başa düşüb ki, sələf təqlidi inkarlayır. Allahu akbar, kəbiram. Kim təqlidi inkarlayır? Sələf təqlidi inkarlamır. Məgər biz alimlər təqlid edirik? Hə? Biz də təqlid edirik. Amma biz təqlidə öyülən şey kimi baxmırıq. Fəzilət kimi baxmırıq. Təqlidə biz zərurət olaraq baxırıq. Bu bir. İkincisi, o qiyas ki var. Məsələn, filan alim Hənəfi məzhəbində olub, filan alim Şafi məzhəbində olub, filan alim Hənbəli məzhəbində olub, Hənəfi məzhəbində olub. Biz də bugün filan bir məzhəbdə olmalıyıq. Bu qiyas batildir. Bu məzhəbi təqliddən qabaq bir şey deyim. Təqlid iki səyə bölünür. Təqlid iki səyə bölünür. Bir var ümumi təqlid, bir var xüsusi təqlid. Yəni, biri var, bir alimi götürüb, o alimi təqlid etmək və o təqliddən kənara çıxmamaq. İkincisi də odur ki, ümumən alimləri təqlid eləmək və onlardan götürmək. Birinci, bu təqlid ilə bu təqlid arasında, ümumi təqlid ilə xüsusi təqlid arasında fərq var. Amma qaldı ki, məzhəb təqlidinə gələndə isə,
Çünkü bir alimi təqlid ilə məsəbi təqlid arasında fərq var. Məsəb təqlidinə gələndə isə o alimlərin bu məsəbi təqlidi ilə demək ki, onlar məsəbdə olublar, məsəbi təqlid ediblər, sən də eləməlsən, bu batıl qiyasdır. Ona görə ki, məsələn, İbn-i Abdülbər İmam Maliki təqlid eləməyib. Taha və Abu Hanifəni təqlid eləməyib. Tutaq ki, İbn-i Qudamə İmam Əhmədi təqlid eləməyib. Və İmam Nəvvəvi Şafini təqlid eləməyib fəri məsələlərdə. Onlar təqlid eləyiblər məsəbi usul məsələlərində. Usul, yəni usul-i fiqh ki var, fiqh-i usulu, qavaidul fiqhiyyə, fiqh-i qaydalar ki var, bu məsələlərdə tədlid edilir. Məsələn, İmam Tahavi alim olaraq İmam Abu Hanifənin usulunu və fiqhə qoyduğu qaydaları daha haqq bilir. Və o usul üzərində istihad edilir. Yəni, o özü müstəqil istihad edilir. O Abu Hanifəni fərqi məsələlərdə tədlid edilməyib. Ona görə o alimləri bugün avam cəmaatla bu cür qiyas eləmək batil qiyasdır. Çünki o alimlərin mən hənəfiyəm, şafiyəm, həmbəliyəm, malikiyəm deməyə haqqı var. Amma bugün bir insan hənəfi məsəbin üsulundan xəbəri yoxdur, deyir mən hənəfiyəm. Və sonra qiyas eləyir ki, nəvəvi də tutaq ki, tahavi də hənəfi olur. Yəni, hənəfi məsəbinin üsulundan heç bir şey bilməyən və kör-körənə Əbu Hanifəni təqlid eləyən bir cahil öz təqlidi ilə fəqət İmam Əbu Hanifənin usuluna tabi olan tahavini və o usul üzərində müstəqil istihad eləyib, fəri məsələlərdə Əbu Hanifəni təqlid eləməyən tahavini özünə qiyas eləyir. Batil qiyasdır. Və sonra burada diqqət olması başqa bir məsələ var. Bu da önəmlidir. Ümumiyyətlə, insanlar bölünürlər bir neçə hissəyə. Müctəhid və müqallid. İctihad əhli olan alim və təqlidçi. Yəni, içtihad və təqlid. Burada üçüncü bir təbəqə də var. Təqlid əhli bunu unudur. O da müqallidləri ilə müctəhidlər arasında olan müttəbiələrdir. Yəni, ittiba edənlər. Yəni, təqlid ilə içtihad arasında ikinci bir mərhələ var. İttiba mərhələsi. Yəni, təqlid odur ki, alimə dəlilsiz tabi olmaq. İttiba odur ki, alimi dəlillə götürmək. Burada fərq var. Çoxsa bunu bıraxıb, bilərək və ya bilməyərək. Çünki bəziləri ittibanı zikirləməyiblər bilərək. Çünki ittibanı zikirləsələr ki, təqlid ilə içtihad arasında ikinci bir mərhələ var. İttiba mərhələsi, yəni tabi olanlar, bunu qeyd eləməyiblər. Qeyd eləsələr, təqlid barədə iddiaları puça gedəcək. Bilərəkdən gizlədiblər. Sual verilsə ki, bunu kim qeyd eləyib? Sələfdən çoxsu, usulçular, elə həmin hənəfi, şafi, məlikə, əmbəli alimləri. Qeyd eləyiblər bunu, ittibanı. Qeyd eləyənlərdən biri kimdir? İmam İbn Həzm, rahməhullah, öz usulunda bunu açıq aydın qeyd eləyir. İmam Şovkan, rahməhullah, öz usul kitabında bunu açıq aydın qeyd eləyir. Şeyxülislam İbn Teymiyyə, rahməhullah, fatavada, İbn Qeyyim, rahməhullah, İ'lamul Muvaqqi'in kitabında bunu açıq aydın qeyd eləyir. Və məsələlərdən götür. Hənəfi alimlərindən İmam Tahavinin kitabı ki var, Əqidət Tahavi yəni, Şərh iliyə İbn Əbil-İz. İbn Əbil-İzin xüsusi risaləsi var, kitabı. Risalətul İttibə. İttibə barədə bu cür təqlidi İnkar edən ittiba barədə xüsusi risaləsi var. Hənəfi alimidir. Və ya maliklərdən İbn Abdülbar. İbn Abdülbar kitablarının birində bölüm açıb 20 səhifəyə yaxın orada danışır. Bölümün adı belədir. İttiba ilə təqlidin qadağan olunması və pislənilməsi
təqlid ilə ittiba arasında fərq bölgü. Maliki alimlərindən və qeyirləri misal çox çəkmək olar, bu fərqi qoyublar. Ona görə bizə deyəndə ki, siz Albanini və qeyrisini təqlid edirsiniz, biz deyirik bu təqlid deyil, bu ittibadır. Səhv salma. Səhv salma. Avamsansa öyrən. Bilirsənsə haqqı dinə. Bu təqlid deyil, bu ittibadır. Çünki biz Albanini dəlilinə görə götürürük, yoxsa sözünə görə. Dəlillər götürdüsə, deməli bu təqlid olmadı. Təqlid o idi ki, dəlilsiz. Biz dəlillə götürdük. Bu, o məsələdə ki, Albaninin dəlili zəif olub, istidlalı zəif olub, o məsələdə alimlər, söhbət Albanidən gedmir gəlir. Olsun başqaları, bütün alimlər. O məsələdə biz onu tərk eləmişik. Və biz onu öz başına mı tərk eləmişik? Yox, alimlərlə. Çünki alimin xətasını alim tutub. Və bu ittibadır. Alimə dəlillə tabiçilik. Və bütün sələf buna çağırır. Dörd məsəb imamı da həmçinin. Ona görə biz də insanları ittibaya çağırırıq. Bəli, alimlərdən soruşun və alimlərdən götürün bütün məsələləri alimlərin əli ilə. Və bu ittibadır və dəlilə tabiçilikdir bu. Və qaldı ki, bir məsəblə gedmək, mən o dəfə qardaş kildə olanda da dedim, məsəblə gedmək var və qaydaları var. Əgər bir insan cahildir, elim, əli elmə çatmırsa, elimdən uzaq bir yerdə yaşayırsa, hər dəfə sorub soruşmağa imkanı yoxdursa, eyb etməz. Bir fiqh kitabı götürsün, boğuna geçsin. Çünki biz bu məsələlərə elmi miras kimi baxırıq. Təqlid ocağı kimi yox. Və ya bir insandır, İslam hüququnu öyrənmək istəyir. İslam şəriəti öyrənmək istəyir, fiqhı öyrənmək istəyir. Eyb etməz. Bir fiqh kitabı ilə başlasın. Götürsün bir məsəl kitabını öyrənsin. Başlanğıc üçün yaxşıdır. Amma bu o demək deyil ki, sən qabaqva, sabah bir dəlil gələndə deyəcəksən ki, yox, mənim məsəbimə müxalifdir, dəlili çırpıram divara. Əksinə məsəbin rəyini çırpmalısan divara, dəlili götürməlisən. Biz bu cür təqlidi inkar edirik. Və biz bu cür təqlidə qarşıyıq. Aydın oldu? İxlasla.com saytı tərəfindən təqdim olundu.